Salam, hörmətli həmvətənlərim, Azərbaycanlılar. Necəsiniz? Kefal. Xudayar Zəhrimarovun maski şovusu davam edir. Ya, bu adam doğurdu, rüşvəti alan bu, məmuru təyin edən bu, DTX bunun, prokuror bunun, polis bunun, pul bunun, kənd bunun, rayon bunun. Sən DTX-nı, maskalları ne? Hər hansı bir rayonun icra başçısına zəng eləyib desən ki, bir çəmədən dolları götür, gəl götürüb gələcək də. Burada nə var ki, onun ağzı nədir götürüb gəlməyə? Sən fikir ver ki, tutursan, asırsan, kəsirsən, bunlar yenə deyir ki, İlhama qurban olsunlar, Mehribana qurban olsunlar, balaca Heydərin ayaqqabıların yalasınlar. A, bu çaqqal sürüsü səndən qorxur ki, DTX-yə ölsün, nə bilim, MTX-yə ölsün. Prokurora de ölsün, icra başçısına de ölsün. Sen bunların hamısını, bu şovlar neye lazımdı? Sabah akşam çıkacağım canlı yayıma Amerika'nın Sesi programından. Danışacağız bu hakta. Yani bu kadar mı sen Azerbaycan halkını aşağılamağı nezere almışsan İlham Əliyev? Sen mini poladasın Minalanmış sahiyə çıxmışsan, tappatap yeriyirsən minalar üzərindən. Sənin qapın döyülür əsasən də. İcra başçıların aparıb gedib onun ofisin basmaq nədir? Ya bu nəyə lazımdır? Yani bunu kimə, sən kimin gözünə kül üfürürsən bununla? Dostlar, bax siz deyin. Bax mən qoyuram kənara, siz deyin. Görək, bax. Это маски шоу, кому надо? Кому надо это маски шоу? İşsizlik. Sağ olun. Araz. Salam olsun. Yok da indi bu adam bu artistliği neye lazımdı ki? Bu her hansı bir icra başçısına zeng eleyip dese ki bir kemadan pul götür gel götürüp gelecek. Çünkü sen onu təyin etmişsen işe. Sen ona icazə vermişsen rüşvət almağa. Sen ona icazə vermişsen dedan heykellerin her yere asıp onun üstünde dans eləməyə, diskotek eləməyə. Sen bununla sen ne demək istəyirsən? Никому не надо, я на самом деле. Что он там здесь Показуху устроил для нас. Эти показухи уже мы смотрим 30 лет. Кому ты игры играешь? Илхам Алиев. Помойка. На самом деле помойка. А эти дешевые показухи никому не нужны, братишки. Илхам Алиев это самозванец. Это не президент. Это гумарбас. Понимаете, картежник. Игры играет. А народ что-то молчит. Здравствуйте. Çoxdanın planıdır. Əlbəttə çoxdanın planıdır, əzizim. Dostlardan kimdir yazan? Kleopatra yazır. Əlbəttə planlayırlar. Yani bu artık yerimir. Da bu planı sen ne olsun? Ne demek istiyorsun sen? Ya bu neye lazım? Doğrudan da bu şovu neye lazım? Bu kimi aldatmak istiyor? Kime ne göstermek istiyor? Ne celp etmek istiyor? Kimisi harasa dikkat çektirmek istiyor? Ahmak adamdı da. Vallahi ahmak adamdı. Çok ahmak adamdı. Privet. Vugar, privet. Selamun aleyküm. Yani bunu çıkıp bir cemaate desin ki ara sen ne istiyorsan İlham Əliyev, sen kiminle oturup durursan, sen ne demek istiyorsan, sen yok da indi öz aramızdı bu kadar дешёвый базар никому не нужен да такой. Ahır ne olacak?
Ahır heş ne olmayacak? Eşk olsun. Приветствую всех. Я вас всех приветствую. Петербург'a salamlar, Vugar. Salam olsun. Ha, millet birleşse diyende millet hiç ayrı ayrılıkta hele bir fikrin bir yere yığabilsin, sonra birleşsin daha. Hiç ayrı ayrılıkta da fikrin bir yere yığabilmir millet. İlham Əliyev cemaati gazlayır. Açık şekilde insanları təhkir edir. Ha, sen kime şov gelirsen? Kavoti ina duyt hoçuş. Vapşı. Спасибо, Vugar, спасибо. С Дагестана, дагестанцам, саламлар, Дагестан. Салам алейкум, ва алейкум ассалам ва рахматуллах, Дагестан. Из Тюмени, Тюмен, салам алейкум. Тюмене саламлар олсун. Тюмен, Руслан, Руслан Алиев, привет. Салам олсун, салам, интизар. Ва алейкум ассалам ва рахматуллах. Элхан. Здравствуй, Элхан. Ну, мы уже все говорили, ребята. На самом деле, это пора уже подняться и турнуть этих дураков, этих предателей, я не знаю, кого, всех уже надо гнать. Этого Илхама Алиева уже надо под ноги взять. На самом деле, он издевается над народом. Да при чем тут Иджра Хакимияты, и ты послал туда какой-то ДТХ, спецслужбу? Зачем? Если ты позвал бы любого, придет к тебе домой и привезет тебе чемодан денег. Ты что здесь шоу устроил, маски-шоу? Кто эти ДТХшники? Спецслужбы. Kapılar döyülür elbette kardeşim. Yaşar. У всех двери будут стучать. İlham'ın özünün kapısı döyülür dostlar. В его двери стучать. Нефть упал в цене. Вообще никто нефть не покупает. İlham Aliyev в шоке. У него уже крыша поехала. Он не знает, какими шоу, как артисты. Он клоун. На самом деле, я не хочу обидеть клоунов, конечно. Это профессия хорошая, клоунская. Но İlham Aliyev джиндерский клоун делает сегодня. Куда ему это все? Показуха, конечно, показуха. İlham уже, он издевается над всеми, над народом. Клеопатра, салам алейкум, спасибо. Алло. Bilesuvar hakkında ne diyeyim ben, Amanov? Ne diyeyim Bilesuvar hakkında? Şov aynı şovdu da Bilesuvar'daki icra başçısının bizim komşumuz rahmetli İravan kişi tayin elemişti oraya. İlham Əliyev donglisi özü tayin elemişti da Bilesuvar'daki icra başçısını. Bilesuvar'daki prokuror hara bakırdı? Bilesuvar'daki DTK hara bakırdı? Bilesuvar'daki polis reisi hara bakırdı? Hamısı elbir olup İlham'ın tayin ettiği memurlar değiller mi kardeşim? Ne diyeceğim Bilesuvar hakkında? Hamısı öz guldurlarıdırlar da. Güya Bilesuvar'ın icra başçısına İlham Əliyev deseydi, çakal, getir bir çamadan pulu götür gel. Gel götürüp gelmeyeceydi. Biz durmadan deyirdik ki Bilesuvar'da özbaşınalık göyde tuğyan eliyir. İlham Əliyev təyin ettiği memurların hamısının özü təyin etmemişti ora. İndi güya ki Bilesuvar'dakinin yerine təyin ettiğin kim edecek ki? Özü təyin edəcək də. Yenə arvadı, qızı, nə bilim, qohum əqrəbası, tanışları kimi istəsə soxuşduracaq ora. Deyəcək ki, apar qoyur, başlayacaqlar yeməyə. Özü də bir 5-10 milyon dollar alacaq, qoyacaq çamadanda içəri rüşvət. Bunun hamısı İlham Əliyevin əlindədir də. Sumqayıta salamlar olsun. Maga Abdullayev salam olsun. Ha, söğüş söyleyenler atasına, anasına söysünler. Söğüş söyleyenler valideynine söysünler. Nesline, köküne söysünler. Söğüş söyleyenler
İlham Əliyevə, Mehriban Əliyevaya söysünlər, onun övladlarına söysünlər, Heydər Əliyevaya Əliyevə söysünlər. Söyüş söyənlərin söyüşünün hamısı anasına, bacısına geçsin, nəslinə, kökünə geçsin. Ya bundan artıq nə deyəcəyik ki biz? Onlara da cavab verməliyik. Da elə durmadan ignora qoymaqla deyil ki. Lənkəranda da eyni şeydir. Bəli. Azərbaycan salam olsun. Lənkəran bütün rayonlar ya sən Azərbaycanda JEK müdüründən DTX polisdə DTX-çı, DTX-da o sıravi polis var. Onlar da rüşvət verib polisə düzəlirlər. Siz kimə nə danışdınız? Bütün nazirliklər eyni. İlham Əliyev rüşvətxordur. Bu hansı rüşvətxorluğa qarşı mübarizə apara bilər? Ya düşünün ki neçə ildir bu? 20 ildir nefti satırlar, 20 ildir milyardlar qazanıblar. Bunlar Azərbaycan üçün heç nə etməyiblər. Qarabağı almayıblar. Qarabağı silah, satılan silahı belə korrupsiya ilə yeyib dağıdıblar. Bəli, bəli. Salam olsun hər kəsə. Amerika vətəndaşına 3000 S pul veriblər. Amerikalılar yardım. Amerika, Amerika. Da Amerika Azərbaycan deyil ki, Amerika dağılır. Amerika verəcək da. Elə deyəsiniz, cəmaat çamadanı yığıb götürüb gedir, qaçacaq Amerikaya ki, Amerikada $3000 verirlər. Vətən də yaddan çıxıb qalacaq. İllərdir ki, çığırıram, bağırıram ki, vətənimizi düzəltməliyik. Faris, salam olsun. Hər şey yaxşıdır, şükür Allah'a. Neftin qiyməti artıq, qardaşım, bax, burada cənubluq yazıb ki, neftin neft erası bitdi artıq, əziz qardaşım. Neftin İşi bitdi. Neftlə bağlı heç nə olmayacaq. Azərbaycanı tükəndirdilər, Azərbaycanı məhv etdilər bu sülalə rejimi ətraflarındakı quldurlarla. Neftlə bağlı heç nə demək yox. Yoxdur artıq, neft söhbəti bağlandı. Azərbaycanın iqtisadiyyatını məhv edib İlham Əliyev. Dollar hara qalxacaq? Azərbaycanın iqtisadiyyatı məhv olub dollar hara qalxır, qardaşım? Salam olsun. Cavid, salam. Ufaya salam olsun. Ufaya salam olsun, Rusiyadan. Ufa. Başqırdistana salamlar. Başqiriya, Ufa. Vassalamu aleyküm. Allah səni də qorusun, Leyla. Ley. Bəli, neftin bizə dəxli yoxdur, qardaşlar. Neftin bizimlə nə əlaqəsi var idi ki? Nefti onlar yeyirdilər, dağıdırdılar. Bizim nə əlaqəmiz var idi neftilə? Təbriz, salam qardaşım. Sən də qardaşsan. Çox sağ ol. Moskvadan salamlar. Moskvaya salam olsun. İsmailov, Şamil. Salam olsun. Və aleykümə salam. Bütün Moskvadakı olan qardaşlara salam olsun. Xayş, Rusiya. Kalinin şəhəri. Yəni, dostlar, yəni İlham Əliyev bu şovlarına inanmayın. Yəni, bu adam satqındır. Doğrudan da satqındır. Bu adam quldurdur. Azərbaycanı məhv elədi. Fikir verin. Koronavirus pandemiya gələn gündən həmin günü fond elan elə. Bu adam quldurdur. Bu adam maşennikdir. Koronavirus pandemiya fondu açdı. Həmən də bu ortadakı tula
banklar, nə bilim, icra başçıları, nazirlər, nə bilim, bunun tulaları başladılar gah pendir, çörək paylamağa, gah da ki fonda pul yığmağa. Ya bunun hamısı bunun öz fırıldaqları da Mehribanla İlhamın. Çox sağ olun əzizim. Cənubluq, çox sağ ol. Müqayyət oluram özümlə. Приветствую. Semi-semi. Gedəcəklər. Vəzifə artıq başa düşürsünüz. Vəzifə Azərbaycan xalqının bəlasına gələcəklər bunlar. Yəni bundan bu qaçılmazdır. Azərbaycan xalqının bəlasına gələcəklər bunlar. Biraz sizə təbiəti göstərim. Təbiət. Çox sağ olun. Elə bunu demək istədim. Üzürlü sayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Ha, paylaşmağı unutmayın. Çox sağ olun. Öpürəm, bağrıma basıram. İlham Əliyev deyilən bu satqın Samozvanets prezidentin sözlərinə, gördüyü işlərə inanmayın. Hamısı fırıldaqdır, şoudur. Azərbaycan xalqını ya qorxutmaq, ya da ki aldatmaq üçün qurduğu maski şoulardır. Все деньги находятся у Ильхама Алиева самого. Он самозванец, он гулдур, он картежник, он преступник. Вот и все, не президент. И его жена продолжает все, что его отец Кейдар Алиев делал. Саул, ну прям барма басрам.